Yeniyetmə və gənclərin intellektual səviyyələrinin, yaradıcılıq qabiliyyətlərinin aşkar edilməsi və inkişafı, onların istirahətlərinin, aysudə vaxtlarının mənalı keçməsi üçün dərnəklərin rolu böyükdür. Lənkəran şəhər Heydər Əliyev mərkəzində fəaliyyət göstərən müxtəlif dərnəkləri buna misal göstərə bilərik. Burada təsvirincə sənətin sirlərinə yiyələnən şagirdlər üçün lazımi şərait yaradılıb. Bu imkanlardan istifadə edən şagirdlər nəinki respublika, habelə beynəlxalq əhəmiyyətli sərgilərdə də uğurlu iştirak edirlər. Burada uşaqlara dərsdən sonra asudə vaxtlarını səmərəli keçirməklə yanaşı, onlara rəsim, rəngkarlıq, heykəltaraşlıq, qrafika, kompozisiya öyrədilir. Uşaqların rəsim sərgiləri mərkəzdə keçirilən tədbirlərlə yanaşı, şəhər və regional tədbirlərdə də nümayiş olunur. Dərslər həftədə 2 dəfə keçirilir. Mən fəxr edirəm ki, bu kursda yəni başlamışam, əl qabiliyyətimi inkişaf etdirmişəm və rəssamlıq mənə inanılmaz zövq verir. Mən istərdim ki, əsərlərim nəinki Azərbaycanda, hətta Azərbaycandan kənarda da yəni tanınsın, sərgilərdə nümayiş etdirilsin. Hazırlık mərkəzinə 6 aydır gəlirəm. Təbii ki, bu ideal rəssam olmaq üçün az bir müddətdir. Təhsil aldığım tam orta məktəbdə sərgilərim də təşkil olunub. Bu hazırlık kursuna gəldiyimdən bəri özümdə irəliləyişlər hiss edirəm. Təbii ki, bu rəsim əsərlərimdə də özünü göstərir. Gələcəkdəki məqsədim Azərbaycan Dövlət Rəssamlıq Akademiyasını bitirib ölkəmizi xarici ölkələrdə təmsil etməkdir. Bir ildir ki, bu rəssamlıq kursunda iştirak edirəm və rəssamlığı sirrləri öyrənirəm. Çalışacağam ki, yaxşı rəssam olum. Rəssamlıq Dərnəyinin müəllimi Acun Hilalqızı bildirir ki, mərkəz tərəfindən tez-tez sərgilərin təşkil olunmasında məqsəd gənclərin istedad və bacarıqlarının üzə çıxarılması, tədbir və layihələrdə iştirakına dəstəkləmək, habelə cəmiyyətdəki fəallığını təmin etməkdir. Masallı məktəbi ilə, başqa kənd məktəbləri ilə biz sərgilər keçirdik. Pandemiya ilə əlaqədar biz o sərgini onlayn şəkildə elədik və o uşaqların içərisində doğrudan da həqiqətən çox istedadlılar var idi. Xüsusilə bizə üz tuturlar xarici qonaqlar, turistlər üz tuturlar bura və onlar böyük maraq göstərirlər və xüsusilə əksər alıcılarımız elə xarici qonaqlarımızdır. Qeyd edək ki, yaradıcı gənclərə stimul vermək üçün sərgi yarmarkada gənclərin əl işlərinin satışı da təşkil olunur. Hazırda Heydər Əliyev mərkəzinin nəzdindəki rəssamlıq bölməsində 20-yə yaxın yeniyetmə və gənc rəssamlığın incəliklərini öyrənir. Mina Cəfərli, Vüsal Yaqubov, Lənkəran.